الحمد لله رب العالمين، الرحمن الرحيم مالك يوم الدين. شهيد الناس، شهيد الناس، شهيد الناس، وطن ظلم مات. Silahı doldur. Ateş. Doldur. Ateş. Doldur. Ateş. Öz zahmetiyle, öz kabiliyetiyle dolanıp boya başa çatıp anası rahmete gidip ve yetim tər özü könüllü hərbiyə gidip kənddə dayanmadı, getdi. Dedim mən axıra qədər gedəcəm. Axıra qədər də getdi.